Bir gün ayna ilə üzbəüz, sanki ilk dəfə özünə baxır qadın. İlk dəfə öz əksini görür güzgüdə. Bu dəfə simasının əksini görərkən dodağına süzülən təbəssüm solğundu. İlk dəfə alnındakı, göz ətrafındakı qırışlar ona baxır. Gözəlliyinə bir qadınlıq qatan o cizgilər qadını qorxudur. İlk dəfə 40 yaşın astanasında olan qadın ömrünün arxa cığırlarına nəzər salır. Uzun bir yol açılır qarşısında. Ona dünənmiş kimi görünən uşaqlığı, inadkar yeni yetməliyi, sevgi dolu gəncliyi. Qəlbinin çırpınışlarında heç bir cizgi yoxdur. Ürək yenə o hərarətlə vurur, hiss edir. Amma cizgilər, yox, yox, qadın qocalırmı? Bunu hiss etməyib. İlk sevgi məktubunu alanda da belə gülümsəmişdi. Onda da mı var idi bu qırışlar? İlk dəfə sevgidən qəlbi atanda da, ilk dəfə ana olanda da, ilk dəfə hər bir gözəlliyin ilkini yaşayanda da o belə gülümsəmişdi. Nə zaman yaşa doldu? Nə zaman illər uçub getdi? Qadın dənizə doğru gedir, sirdaşı dəniz. Bəlkə o anladar ona. Bəlkə o anlayar onun qəlbinin, ruhunun qocalmadığını. Tənha skamya, tənha qadın. Sanki bir-birini tamamlayan iki natamam. Qadın da skamyada üzü dənizə, amma tənha. Qadın ayağına toxunan payız xəzanında addımladıqca, ruhuna toxunan xəzanın zümzüməsi ilə tamlaşır, oturur. Qadın, xəzan, dəniz və skamya. Tənhalıqlara məhkum olmuşların bir tamlığı, bir ahəngi. Ayaqlarının üzərindən küləyin uçurduğu, yarpaqların xoş qoxusunu ciyərinə çəkən, ruhu ilə baş-başa olan bir qadın. Dənizdən qalxan yosun qoxulu meh üzünə toxunduqca ruhu zümzümə edən qadın. Dənizə baxır, dəniz və qadın. Hər ikisi coşqun, hər ikisi çoxluq. Hər ikisi çoxluq içində tənha. Hər ikisi dərinliklərə getdikcə gözəlləşən, içində bir xəzinə olan dünya. Saçları dalğanı xatırladan qadın. Qoxusu qadını xatırladan dəniz. Bir-birini tamamlayan iki təlatüm içində susqunluq. Skamyada oturub, yaşını ovucuları içinə almış qadın üzü dənizə düşünür. Neçə gözəllərin seyrəngahı olmusan. Neçə qəlb dincliyini səndə tapıb. Neçə könül səndən coşub çağlayıb. Neçəsi yaşamağı, çırpınmağı səndən öyrənib. Dəniz, qadın. Yaşlandığının fərqində olan gözəl bir qadını ovuda biləcək yeganə gözəllik, yeganə qüvvə. Səthi heç bir zaman hamar olmayan dəniz. Gözəllikləri içində gizlənmiş, qəlbi daim çağlayan bir ümman. Qoxusu, səsi ruhu oxşayan dəniz. Dəniz, sanki gözəlliyinə yavaş-yavaş dən düşən gözəl bir qadın. Dəniz və qadın. Bir-birini tamamlayan iki natamam.